Rusya prezidenti Bişkek'te MDB liderlerinin sammitinin yekunlarına dair briefingde Qarabağdakı sülh məramlıların gələcək taliyi barədə danışıb. Vladimir Putin bildirib ki, Rusya sülh məramlıları Qarabağda formal olaraq 2025-ci ilin noyabrına kimi qalmalıdır. Bu məsələ danışıqlar zamanı həll olunacaq, deyə o qeyd edib. Rusya prezidenti onu da əlavə edib ki, Qarabağ indi deyil. Keçən il Ermənistanın bu statusu tanımasından sonra yekun olaraq Azərbaycanın bir hissəsi olub. Bakı və İrəvan dəfələrlə Qarabağla bağlı razılaşmaya yaxın olublar. O cümlədən referendum ideyası müzakirə edilib. Putin Qarabağdakı hadisələrdən sonra Bakı ilə İrəvan arasında sülh müqaviləsinin bağlanması üçün heç bir maniyə görmədiyini də vurğulayıb.